Salam müəllimlər, hər vaxtınız xeyir olsun. Hər birinizi salamlayıram. Xoş gördük. Necəsiz müəllimlər? Ümidvaram ki, yaxşısınız. Keyfiniz, əhvalınız yerindədir inşallah. Bugünlər sizinlə yeni bir video çəkəcəm. Müsahibə mərhələsi üçün. Düzdür, şərait maşındayam. Maşında çəkəcəm. Çünki səs-küy çoxdur. Bilirəm ki, orada başa düşməyəcəyiniz. Yəni biraz daha çox səs-küylü yerdə olduğum üçün. Hələ də rayonda istirahət olduğuma görə sizi videosuz saxlamaq istəmədim, videosuz qalmağınızı istəmədim. Onun üçün də sizlər üçün fərqli-fərqli suallar, fərqli-fərqli izahlar paylaşmaq istəyirəm ki, daha rahat olsun öyrənməniz, daha rahat nitqiniz açılsın, həm də ki, müsahibə mərhələsinə qədər boş qalmayasınız, məlumatlarınız olsun ki, müsahibə mərhələsində necə cavablandıracaqsınız, necə cavablandıracaqsınız bunları biləsiniz. İzahlara keçməmişdən qabaq kanalımıza abunə olmağı, bəyənməyi, rəy yazmağı unutmayın. Yer, məkan fərqi yoxdur. Əsas odur, mən sizə düzgün şəkildə informasiyanı çatdırım. Və bir məsələni qeyd etmək istəyirəm. Çox suallar gəlir. WhatsApp-ımda saysız mesajlar var ki, məlumə, siz təkcə texnologiya müsahibə keçirsiniz. Xeyr, müəllimlər, mən ümumi olaraq bütün ixtisaslar üzrə. Fərqi yoxdur fiziki tərbiyə, fərqi yoxdur ibtidai təhsil, fərqi yoxdur. Yəni, bütün ixtisaslar üzrə müsahibə dərsini keçirəm. Ümumi dünya görüşüdür, kulikumdur, psixoloji suallardır, sinifin idarə edilməsi, özünü təqdim edilməsi, icmanın yazılma qaydası, meyyarlar falan hər birini sizə mən tərəfindən öyrədiləcək. Yəni, bu sualları mən qısa və konkret buradan cavablandırmaq istədim ki, yenidən mənə bu suallar verilməsin. Və bir məsələni də qeyd etmək istəyirəm ki, müsahibə mərhələsinin onlayn və yaxud əyani olacağını bilmirik. Amma həmişə bizim MİQ üçün əyani olur. Keçən sertifikasiya üçün onlayn olmuşdu. Gözləyək görək necə olacaq. Fərqi yoxdur. Onlayn oldu və yaxud da ki, misal üçün əyani oldu. Yəni, biz hazır olacaq. Hər iki halda hazır olacaq. Və çoxları soruşur ki, icmalı aparmağa ehtiyacı varmı? İcmalı yazılıb öyrənməlidir və düzgün şəkildə təqdim etməlisiniz. Orada MİQ-də sizdə müsahibədən icmal istənməyəcək. Sadəcə deyəcəklər, filan mövzunu təqdim edin. Və sizə 5 mövzu gələcək. Hər ixtisasa uyğun 5 mövzu, həmin mövzuların icmallarını yazacaqsınız. Və mənim tərəfindən bu köməklik də sizə ediləcək. Başlamaq istəyirəm suallara. Birinci sualım belədir. Şagirdi nəyə görə qiymətləndirərsiniz? Maraqlı sualdır. Hər kəsi maraqlandıran bir sualdır. Şagirdi nəyə görə qiymətləndirərsiniz? Bax, siz şagirdləri nəyə görə qiymətləndirirsiniz? Formativ qiymətləndirmədə şagirdi nə üçün qiymətləndirirsiniz? Gündəlik qiymətləndirmədir. Bilirsiniz, formativ qiymətləndirmə, əks əlaqə var və birbaşa olaraq müəllim-şagird kontaktı var. Siz şagirdi nəyə görə qiymətləndirərsiniz? Belə bir sual verilə bilər. Gəlin, özünüz cavablandırın. Şagirdi nəyə görə qiymətləndirərsiniz? Aha, bilməyən müəllimlər, mən sizə deyim, şagirdi meyyarlara görə qiymətləndirirsiniz. Və icmalın yazılma qaydasında çox müəllimlərin etdiyi səhvlərdən biri bilirsiniz mi, nədir? Müəllimlər meyyarı bildirmirlər və sonda gəlirlər, deyirlər ki, şagirdi qiymətləndirərdik. Və həmən müsahibə götürən, belə deyək də, əməkdaşlar, müəllimlər, digər şəxslər sual verir ki, yaxşı, hansı nəyə görə qiymətləndirdi şagirdi? Müəllim qalır belə, şagirdi meyyara görə qiymətləndirirsiniz. Meyyar isə bizim təlim nəticələri, təlim nəticələrindən məqsəd, məqsəddən isə meyyarlar qeyd olunur. Meyyar dərsimizə uyğun olmalıdır. Yəni, mən müəllim, sonda şagirdi nə üçün qiymətləndirəcəm, nəyə görə qiymətləndirəcəmsə, meyyarı şagirdi öncədən bildirməliyəm. Misal üçün, şagirdə deyirəm ki, sonda orfoqrafik qaydalar düzgün deyil. Məsələn üçün, təhkidə qiymətləndirməsində. Şagird mənə deyir ki, müəllim, siz bizə orfoqrafik qaydaların qiymətləndirməsini demədiniz axı. Mən bilmədim onu. Misal üçün deyirəm, yəni hüsnü xət bacarıqları, mən bilmirdim onu. Şagird sonda bilmədiyi şeyə görə qiyməti demək, daha doğrusu nəticəsi aşağı olur. Ona görə də nə etmək lazımdır? Birbaşa olaraq şagirdlərə meyyarları demək lazımdır. Meyyar üzrə qiymətləndirmə 4 səviyyədə olur. Bunlar haqqında geniş bir gün danışacağım. İnşallah Bakıya gələndə 4 səviyyə olur. Hər meyyar sizin fəninizə, sizin dərsinizə uyğun olmalıdır. Ona görə də çalışın ki, meyyarları düzgün şəkildə biləsiniz və çoxları meyyarları bilmir, meyyarları düzgün şəkildə qeyd etmir. Ən azından 3-4 bir meyyar qoymalıyıq ki, şagird bilsin ki, sonda nəyə görə qiymətləndiriləcək. Və qiymətləndirmə bütün dərs prosesində aparılır, sonda 3 dəqiqə qalmış sırf o meyyarlara uyğun biz şagirdləri qiymətləndiririk. Sonra digər sualım belə olacaq, şagird özünə qapansa nə edərsiniz? Olur, yaxşı oxuyan uşaqlar olur.
baxırsan ki özünə qapanıb, danışmır, demir, gülmür, dərsdə iştirak eləmir və s. Belə bir hal hiss elədiyimiz halda mütləq şəkildə bir müəllim olaraq təmkinli, səbirli, empatiya quraraq həmin şagirdlərə müraciət etməliyik, həmin şagirdlərə danışmalıyıq, psixoloqa müraciət etməliyik. Baxın, bir məsələni qeyd edim. Siz daima psixoloqla müraciətdə olmalısınız, daima psixoloqla kontaktda olmalısınız. Bəzən müəllimlər deyir ki, mən özüm həll eləməyə çalışaram və s. Orada psixoloq sual verir ki, bəs yaxşı məktəbin psixoloqu nə üçündür? Bax, belə bir sual da verə bilər sizə. Çünki siz öz sahənizdə bilirsinizsə, psixoloq da öz sahəsini bilir. Yəni biz psixoloqla daima kontaktda olmalıyıq. Və əsas məsələ, şagird də özünə qapanma hiss etdisə, mütləq şəkildə, əgər xarakteri belə deyildi, birdən-birə dəyişib, nəsə hiss edirəm, mütləq şəkildə şagirdlə kontakt saxlamaq lazımdır. Şagirdlə danışmaq lazımdır. Fərdi söhbətlər aparmaq lazımdır. Səbəbini araşdırmaq ola bilər. Sinif yoldaşlarından araşdıra bilərik. Sırf deyərək ki, yox, məsəl üçün, tutaq ki, hə, uşaq niyə belə pisdir və s. belə yox. Məsəl üçün, həmin şagirdin nəsə problemi ola bilər, digər şagirdlərə deyə bilər və s. Başqa müəllimlə yoldaşlarımızla maraqlana bilərik. Başqa müəllim yoldaşlarımızla kontakt saxlaya bilərik. Psixoloqla kontakt saxlaya bilərik. Valideynlə təmasa qura keçə bilərik ki, görək bəlkə evdə nəsə bir problem var. Mütləq şəkildə bu qapanmanı həll etmək lazımdır. Çünki bu qapanma bullying də ola bilər, bu qapanma depressiya da ola bilər, bu qapanma nəsə başqa bir səbəblər də ola bilər ki, o da şagirdin özünə nəsə belə deyək də etməsinə gətirib çıxarda bilər, onun psixologiyasını məhv edilməsinə gətirib çıxarda bilər. Mütləq şəkildə bir valideyn mütləq şəkildə bunlara diqqət yetirmək lazımdır. Bir də müəllimlər, belə bir sual da verilə bilər sizə ki, məsəl üçün biz valideynlər haqqında sizə geniş danışdıq, amma belə bir məsəl üçün başqa bir sual da verilə bilər ki, şagird sizin dərsi dinləməsə nə edərsiniz? Aha, belə sual çox vaxt verilir, amma bu sual biraz da hiləgər sualdır. Niyəsini deyim sizə, hiləgər sualdır. Bu sual ona görə verilə bilər ki, sizə görün müəllim qəbul edəcək ki, həqiqətən mənim dərsimi dinləməyəcəklər. Aha, bu sual verildi sizə. Birinci, ən birinci deyirsiniz ki, mən müəllim olaraq dərsimi elə quraram ki, şagirdlə elə düzgün münasibət quraram ki, şagirdlərin maraqlarını, intellektlərini, onların hər bir funksiyalarını nəzərə alaram ki, onlar mənim dərsimi dinləsin. Aha, mən demədim ki, dinləməyəcək. Düzdürmü? Yəni mən qabaqçadan qabaqladım həmin insanları. Qabaqçadan qabaqlamağı bacarın. Yəni qabaqçadan onları qabaqlamağı bacarın. Mən belə bir hal yaratmaram. Çalışaram ki, şagirdlərin maraqlarını, intellektlərini nəzərə alım, şagirdlərimlə düzgün kontakt qurum, şagirdlərim məni sevirsə, mənə dəyər verirsə, məni belə deyək də onlarla düzgün kontakt qurmuşamsa, maraqlarına uyğun qurmuşamsa, demək mənim dərsim maraqlı olacaq və şagirdlər üçün maraqlı olub keçəcək. Ola bilər, şagird səs-küy sala bilər, dinləmək istəməz və s. Mütləq şəkildə həmin şagirdin nə etmək lazımdır? Diqqət mərkəzində saxlamaq deyəndə bəziləri deyir ki, diqqət mərkəzində saxlayır. Və həmin qarşımızdakı insanlar da deyir ki, onda belə çıxır ki, siz ayrı seçkiliyə edərsiniz. Xeyr, həmin şagirdi nəzərimdə saxlayaram, tez-tez suallar verərəm, deyiləni təkrar etdirərəm, özümə köməkçi kimi istifadə edə bilərəm, məsələn, lövhəyə çıxardara bilərəm və s. Şagirdin marağını cəlb edərəm. Müxtəlif slaytçılardan istifadə edərəm, müxtəlif belə deyək də şagirdin intellektinə uyğun kinestetik hərəkətlərlə dərs keçə bilərəm. Yəni hamının marağına uyğun quraram ki, qoy mənim dərsim daha maraqlı keçsin və şagirdlərin marağı mənim dərsimdə olsun. Demək, mən qəbul etmədim ki, mənim dərsimi dinləməyəcəklər. Mən dedim ki, mən elə quraram ki, mənim dərsim maraqlı keçsin və onların marağı mənim dərsimdə olsun. Demək, müəllimlər, sizə sual verəndə suala sualla yox, sual formasında yox, düzgün cavab formasında qaytarmalısınız. Məsəl üçün, bir müəllim olaraq, axı mən dərsi maraqlı keçirəmizə, niyə də mənim dərsimi dinləməsinlər? Mən şagirdlərimin maraqlarını, istedadlarını, onların potensiallarını nəzər alaram, bərabər imkanları gözləyərəm, hər şagirdimə uyğun dərs quraram, sevərək dərs keçərəm və düşünürəm ki, belə də olsa şagirdlərim məni daha çox dinləyərlər, mənə daha çox dərsimdə daha çox mənə köməkliyə edərlər və səs-küy salmazlar. Yəni, dərsi dinləməsə, nə üçün dinləmir şagird dərsi? Avtoritar üslubda keçə bilərik, şagirdlə belə deyək də mühazirə formasında keçə bilərik, maraqlı keçsək, motivasiyanı düzgün qursaq, bildirirsiniz ki, motivasiyanı düzgün qurmaq lazımdır. Dərsin 50%-ni motivasiya təşkil edir və s. geniş-geniş danışa bilərsiniz müəllimlər. Çox geniş danışa bilərsiniz. Belə müəllimlər, qısa yenə 3 saatlıq bir video çəkdim sizə. Özüm də tələsirəm. İnşallah ki, dinləyərsiniz, yararlanarsınız. Hər birinizi çox sevirəm. Hər biriniz mənim üçün çox dəyərlisiniz. İnşallah ki, ümid edirəm ki, çox-çox böyük zirvələrə gələrsiniz. Müəllimlik fəaliyyətində
çox uğur qazanarsınız. Bu da məni həqiqətən bir belə deyək də həmkarınız olaraq sevindirər. Ümid edirəm ki, kollektivinizdə, məktəbinizdə böyük töhfələriniz olar. Allah yolunuzu açıq eləsin. İnşallah ki, hər şey ürəyinizcə olar. Ürəyinizi sıxmayın. Heç nəyin sonu deyil. Əgər vakansiyada uğur qazana bilməsəniz, buna görə pis olmayın. Allah birinci can sağlığı versin sizə. İkinci isə məqsədlərinizə çatdırsın. Heç nəyin sonu deyil. Hər şey bir başlanğıcdır. Bunu bir başlanğıc kimi düşünün. Hər birinizi çox sevirəm. İnşallah ki, görüşərik. Kanala abunə olmağı, bəyənməyi, paylaşmağı unutmayın. Öpürəm müəllimlər.